mətbəxə bir də yenidən baxırıq. Mətbəx, baxın, bura həmin bu Xeyirşər evinin mətbəxidir. Qaz ocağı var, şkaflar var, üstündə qaz ocaqları var, qabı qaşığı hər şey qaydasındadır. Bu bayaq göstərdim, yenə də təkrar göstərirəm. 2 minutka işləyərsə, vurum zəhmət olmasa 2 minutkanı vurdunuz. Aha. Baxaq görək. Suyu qoşun zəhmət olmasa çöldən. Suyu açın zəhmət olmasa. Gördüyünüz kimi su gəlir öz qaydasında. Su gəlir öz qaydasında. İsti və soyuq su. Bu həmin mətbəxin qabı qaşığı və şkafı, bu soyuducusu, bu da bunun qabları. Hər şey yerli yerindədir. Sadəcə burada insanları narazı salan bir dənə qaz xəttinin binaya bitişik şəkildə keçməsindən asılı olmayaraq yenə də bura qaz xətti hələ də çəkilmir.